Səhər, yaxşı, sən necəsən? Səhəri necə açdın? Səhəri möhtəşəm, əgər tamaşaçılarla salamlaşmağa gəliriksə, onların görüşünə gəliriksə, ona görə də birlikdə nə deməliyik? Necə açmaq olar? Bir yer demək lazımdır ki, sabahınız xeyir olsun, əziz tamaşaçılar. Xəbəriniz var mı xəbərdən? Nə xəbərlərlə gəlmişik, nə xəbərlərlə? Sən xəbərin var ki, günlərdir artıq, bir neçə gündür ki, ölkə gündəmini ancaq bizim verilişdən xəbər verirlər. Bizim verilişimizdə baş verən bütün xəbərlərdən bütün sosial şəbəkələr yayırlar, yazırlar. Çünki xəbərin var deyə gəlirik biz. Sağ olsun bütün media nümayəndələri, bütün jurnalistlərə təşəkkür edirik verilişimizə olan bu maraqdan. İzləyicilərə, tamaşaçılara təşəkkür edirik ki, baxırlar, rəy yazırlar, fikir bildirirlər. Hər birinə təşəkkür edirik. Əslində belə də olmalıdır, İlyar. Çünki burada iki peşəkar jurnalist var, iki sənətini sevən jurnalist var. İllərimizi bu sənətə qurban vermişik sözün əsli mənasında. Qurban verməmişik əslində, sevə-sevə işləmişik. Saç ağartmışam. Amma mən tam səmini deyim, İsa. İstər-istəməz bu illər ərzində böyüdükcə böyüyürük və həm daha təcrübəli oluruq. Başımız daşdan dəyə-dəyə. Dəyə-dəyə böyüyürük və bərkiyirik. Qırışa-qırışa, dalaşa-dalaşa. Amma mən nəyi dərk elədim? Bu günlər ərzində həm şov biznes sahəsində olsun, həm bizim mediada olsun, insanların içdən olub-olmadığını mən tam aydın şəkildə görə bilirəm. Yəni, nəyi görürsən əsasən, nə görürsən? Məsəl üçün, elə həmkarlarımız var ki, içdən bizim sevincimizə şərikdirlər, elələri var ki, saxta. Çünki onlar dırnaq arası insanlardır. Mən onlara dırnaq arası kimi baxıram. Yox, məncə bu normal bir şeydir. Bir misal verir, mən 100 dollarlıq əskinas deyiləm ki, məni hər kəs sevsin. Yəni, bunu doğrudan da hər kəs özünə qəbul etməlidir ki, hər kəs bizi sevməli, hər kəs biz hər kəs üçün vacib önəmli olmalı olan deyilik. Bizi sevən jurnalist də olar, sevməyən həmkarımız da olar, bu normal bir şeydir. Mən də bütün jurnalistləri sevmirəm ki, içində sevdiyim də var, sevmədiyim də var, xala xətirin qalmasın deyən salam verib yanından keçdiyim insanlar da var. Elə o cürdə bizə münasibət var, bu normaldır. Bu yaşayırıqsa bu olmalı. Sən düşünmə ki, hər kəs bizi sevməlidir. Yox. Hər kəs sənə diqqət ayırıb önəm verməlidir. Belə bir şey yoxdur. Üzüldü say, sən 100 dollarlıq əskinas sevdin. Sən məni düzgün başa düşmədin. Biz yenə başladıq səhərin bu sübh çağında dalaşmağa. Nə olub adama deyərlər. Bu məsələ nədir? Nədir məsələ? Həqiqətən də düzdür. Mən demirəm ki, hamı bizi sevə bilər. Əslində, bizi sevməmələri bizim üçün üstünlükdür. Niyə? Sevməyən insanlar bilsə, niyə sevmirlər? Çünki onlar bizim gücümüzə bələddirlər. Onlar bizim yerimizdə ola bilməzlər. Bəli. Bəsdir, səhər yuxudan nə yiyib gəlmirsən bilmirəm, bura dilotu yemirsən deyəsən, gələn kimi bizim gücümüz belə. Jurnalistlərin hər biri öz işini sevir, öz işini görür. Amma mənim düşman olduğum jurnalist, mənim heç kimdən zəhləm getmir söhbəti yoxdur məndə. Yəni, mənim elə bir xüsusiyyətim yoxdur. Məndən zəhləsi gedən insanlara qarşı belə mən daha pozitiv oluram, daha diqqətçi oluram. İnanıram mən sənə, sən çox səmimisən, sən çox türüstsən, elə səhər tezdən uşaq ol. Sənə bəlkə də baxırlarsa da, mənə görə. Qoy baxsınlar, qoy baxsınlar. Amma mən onlara bir tövsiyəm var ki, arada gördünüz ki, əsəbləşirsiniz, soyuq buz kimi su için. Gəl xəbərlərdən danışaq, media dostlarımızla işimiz olmasın. Mən doğrudan onlara xüsusi hər zaman diqqət edirəm. Hətta çalışıram ki, istənilən sahədə, hətta tanımadığım bir media nümayəndəsi olsa belə, hətta ünsiyyətim olmayan, dalaşdığı, münasibətim pis olan media nümayəndəsi olsa belə, görsəm ki, hansısa məqamda bir jurnalist təklənir və yaxud onun əleyhinə bir fikir bildirilir, mən danışmadığım, münasibətim pis olan insanın tərəfini tutaram. Çünki həmkarımdır. Mənə görə bizim sənətimiz, bizim peşəmiz o qədər çətindir ki, kənardan baxıb deyə bilərlər ki, nə deyə, bu çox asan bir işdir. Amma bu işin məsuliyyətini, bu işin yükünü bu işdə çalışanlar bilər. Sən bilirsən, mən nələr nəzərdə tuturam, nələrdən keçmişik, nələri atlamışıq. Ona görə gəl media nümayəndələrin, hər kəs qədrini bilsin, dəyərini bilsin, onlara hörmətlə yanaşsın. İsa, mən son bu cümlələ bu mövzunu yekunlaşdırıb, artıq maraqlı mövzularımız var. Gəl onlardan başlayaq. Amma sonda bizə kəlmə sözümü deyim ki, siz mənə qarşı, yəni məni istəməsəz də, mən hər zaman sizin uğrunuza sevinən insanam. Hər zaman da sevinəcəm və bu sevincimi inandırım sizə, heç vaxt əsirgəməyəcəm. Ona görə də başlayaq xəbərlərdən, İsa. Bugün əslində maraqlı xəbərlərimiz var, amma xəbərlərdən öncə demək istəyirəm ki, bizim
Xəbərdən də önəmli. Əjdaha kimi bir də qonağımız var. Və bu qonaq bir neçə dəqiqədən sonra studiyamıza təşrif buyuracaq. Yəni mütləq gözləyin. Qonağımız Nadir Qafarzadədir. Görürsünüz qarşımızda hərəmizin öz stakanı var, Elyarın da öz stakanı var və fincanımız deyək də, fincanımız var. Fincanımız var, stakan. Bir də boş qalıb burada. Bu da qonağımızındır, Nadir bəyindir gələndə. O da nəyə görə boş qalıb? Çünki bilmir nə edəcək. Yerində dayanıb öz qonağını gözləyir hazırda. Bəli. İsa hansı xəbərdən başlayaq? Məncə diqqətimi çəkən orada xəbər oldu. Bir axı sən mənə verilişə başlamazdan qabaq göstərdin, Avroviziya haqqında danışdın. Aysel yenidən Avroviziya getmək istəyir. Bax, mənim diqqətimi çəkdi ki, Aysel bir dəfə uğursuzluqla qarşılaşıbdır əslində. Çox böyük bir uğursuzluqla qarşılaşıb. İlk dəfə idi, səhv etmirəmsə, Aysel təmsil edərkən 2017 idi deyəsən. 2017-ci il idi, səhv etmirəmsə, Azərbaycan hətta finala belə düşmədi. O vaxt bizim təmsilçimiz Aysel idi. Və bu uğursuzluqdan sonra Aysel deyir, yox, mən yenidən Avroviziyaya getməliyəm. Sən nə düşünürsən? Deyirsən, yenə gedər, yenə uğursuzluqla nəticələnər. Tək elə olmasın, Aysel çox istedadlı musiqiçidir. Yəni, müğənni yox, yəni istedadlı musiqiçidir. Doğrudan musiqiçidir, peşəkar musiqiçidir. Həm gözəl ifaçıdır. Amma bilirsən, peşəkar və gözəl musiqiçi olmaq, uğurlu olmaq demək deyil. Bax, bu məqam var burada. Yəni, musiqiçi olmayıb, musiqidən anlayışı olmayıb, təhsili olmayıb, dünya musiqisini ələ alan müğənnilər də vardır. Yəni, özündən söz etdirən. Yəni, Aysel'də o savad olsa da, o peşəkarlıq olsa da, o hələ qığılcım Aysel'də yoxdur. Yəni, Avroviziyada, mən düşünürəm, Azərbaycan üçün böyük uğursuzluq idi. Yəni, finala keçə bilməmək. Yəni, hər il keçirik. Sən bilirsən də, bunun adı musiqi yarışması olsa da, orada siyasi söhbətlər, anlar, məqamlar çox böyük rol oynayır. Yəni, amma Aysel, bu uğursuzluqdan sonra yenidən getməyi məncə mənə görə yanlış addımdır. Mənə görə bu onun öz istəyidi. Artıq qatılıb iştirakçılar siyasında o da var. 15 nəfərdən biri də Aysel'dir. Yenə də Aysel'i uğur arzu edir, amma mənə görə uğursuz bir addım olar onu göndərmək. Sən nə düşünürsən? Mən düşünmürəm. Sən düşünürsən ki, uğursuzdur. Xeyr. Niyə elə deyirsən? Niyə qızın qəlbini qırırsan? Yox, mən qızın qəlbini qırırsan. Xeyr, isə sən düzgün danışmırsan. Yox, indi sən öz şəxsi fikrindir. Amma sən yaxşı deyirsən, amma düzələmirsən. Düzəlirsən də, yaxşı demirsən. Niyə? Cavanşir müəllim salamlayırıq. Buradan salamlayırıq Cavanşir Məmmədovu. İnşallah tezliyin o da qonağımız olacaq. Dünən əslində danışmışam bu haqda. Toydaydı, başı qarışıq idi. Daha gecə idi deyə narahat eləmədim. Bugün əlaqə saxlayacağam. Nəyi demək istəyirəm? İnsan olur da, bəlkə də getdi, baxdı. Hansısa bir səhvləri var ki, onlar üzərində çalışıb. İşləyib ki, yenidən o səhvi etməmək üçün bir uğur qazansın. Sən niyə belə düşünürsən isə? Niyə qızın qəlbini qırırsan səhər-səhər? Yox, sən indi mənə durub qızla düşmən eləməyə burada. Mənim fikrimdir. Mən faktları əsaslanıb... Mən yazıb düşmən niyə eləyirəm? Sən deyirsən ki, yəni uğursuz olacaq. Sən uğursuz olacaq deyirsən. Mən faktları əsaslanıb deyirəm. Avroviziyadan gələn xanımlardan var Dilarə Kazımova. Bugün şov biznesi alt-üst edir gənclər arasında. Avroviziyadan var qızlar arasında Səmra Rəhimli. Verdiyi konsertlər, kliplər, çıxışlar. Hətta Formula 1-də illər öncə dünya ulduzları gəlirdi sonra. Miray Keri, daha sonra digər dünya ulduzları gəlirdisə, bu il Səmra Rəhimli çıxış etdi orada hisslə bərabər. Əslində, Səmra Rəhimlinin dünya ulduzlarına heç bir fərqi yoxdur. Yəni, mən onu demək istəyirəm ki, yəni sən gör Avroviziyadan necə bir ulduzlar yetişdi. Avropa dünya görüşlü, Avropa tərzli. Yəni, bu cür müğənnilərimiz artıq biz özümüz səhnə alırıq. Dünya ulduzlarını dəvət etmədik, məsələn, ötən il. Bu il. Ondan sonra Aysel Teymurzadə var idi, araçla çıxış edən. Ailə qurmasaydı, mən əminəm ki, o da partlayış edəcəkdi. Safura Əlizadə, yəni bugünə kimi çıxışları medianın diqqətindədir. Onlarla müqayisədə deyirəm ki, Aysel ayaqlaşa bilmədi. Yəni, Aysel'ə maraq olmadı. Səhv deyirəm. Yox, burada səhv demirsən. Yəni, onda gəl əlimizdir. Amma yaxşı eləmirsən. Yox, əslində, həqiqətən də mənə görə 2-3 uğurlu Avroviziya iştirakçılarımız var ki, bunlardan təbii ki, biri Aysel Teymurzadə idi. Yəni, çox həvəslə, pərəstişkarı idim mən ona. Yəni, onun səhnədəki performansı araşla. Eyni zamanda Nigar və Eldar. Nigar Cəmal, Sən görəsən, unutdun onları, amma mən unutmamışam, çünki onların performansı bütün dünyaya səs saldı. Eyni zamanda Safura. Amma bu üçlünü daha çox sevirdim.
nə yalan deyim. Amma Səmra Rəhimlini mən Avroviziyadan sonra ki klipləri olsun, konsertləri olsun, onda kəşf etdim mən. Avroviziyada bir o qədər diqqətimi çəkməmişdi, amma Avroviziyadan sonrakı fəaliyyəti çox xoşuma gəlir. Bu xanımın öz üzərində çalışır, hətta efirləri belə az-az çıxır. Çünki yeni-yeni proyektlər üzərində çalışır, kliplər, hətta onun klipləri belə baxanda, yəni tanımasan elə bilərsən ki, hansısa bir Hollywood ulduzudur. Bəli, tamamilə razıyım. Növbəti xəbərimiz nə idi? Razı olmasan, başqa çarən yox. Növbəti xəbərimiz nə idi, Elyad? Mən bilirəm, sən orada boğulunca xəbərləri yığmışsan, mənim diqqətimi çəkən nədir? Bax, əslində bu mövzu uzun illərdir müzakirə olunur. Müğənninin efirə gələrkən kanalın, həmin kanalın, telekanalın müğənniyə qonorar ödəməsi. Və bu mövzu yenidən gündəmə gəldi. Bunu kim gündəmə gətirsə yaxşıdır. Heç yatsam yuxuma girməzdi ki, İlqar Muradov bu haqda belə bir açıqlama eləyir. İlqar Muradov bizim sənətkarımızdır. Əvəzsiz insandır. Yəni İlqar Muradovu mən düşünürəm ki, sevən insan, dinləyən insan tam musiqidən anlayışı olan, musiqi zövqü olan bir insandır. Yəni İlqar Muradovla heç kəsi müqayisə etmək olmaz. Onun şov biznes nümayəndəsi deyil. O incə sənət, mədəniyyət xadimidir. Mən onun işinə, sənətinə böyük hörmətim var. Yəni, başqa. Yox, etməli. Yəni İlqar Muradov hörmət olunası insandır. Qonorar məsələsinə qalanda İlqar müəllim əslində düz deyir. Sadəcə Azərbaycan üçün bu real bir real deyil. Mən belə deyim. Yəni bu mövzu 2 ildir gündəmə gəlir. Xatirə İslam gündəmə gətirdi. Natavan Həbibi bu günə kimi efirlərə çıxmır məsələn heç birinə. Elnur Məmmədov. Elnur Məmmədov. Elnarə Xəlilova da bir ara demişdi belə bir açıqlama. Onu bilmirəm, yalançı olaram. Yəni nə qədər istəsələr də Azərbaycanda bunu reallaşdıra bilmirlər. Hətta bunu mən sənə deyim, bəlkə də 10 il olar, 12 il, 13 il əvvəl Aygün xanım bunu dilə gətirmişdi. O da istəyirdi bu tendensiyanı yaratsın. Yəni telekanallar artıq qonorar ödəməlidir ki, müğənni gəlir. Yəni o müğənniyə görə reyting yığır, sponsorlar, reklamlar falan. Yəni qazanc varsa, yəni müğənni də haqqını olaraq öz qonorarını tələb etməlidir. Amma bu Azərbaycanda reallaşmadı. Bu xaricdə var, Amerikada var, bəzi Avropa ölkələrində var. Bu heç Türkiyədə yoxdur da. Yəni gəlin düzgün danışaq ki, bu sistem 80 milyonluq bizim qardaş dövlət olan Türkiyədə belə yoxdursa, yəni bu Azərbaycan üçün ümumiyyətlə mümkünsüz bir şeydir, yaxın bəlkə də 20 ildə. Yəni belə deyim də, bunu Aygün Kəzmova eləyə bilmədisə Azərbaycanda, bunu heç kim eləyə bilməyəcək. Mən belə deyirəm. Sən ümumiyyətlə nə düşünürsən? Deyək ki, məsələn, sən özün tək veriliş aparırsan və öz verilişinə hansı müğənniyə pul verib gətirərsən? Mən sənə düzünü deyim, bu günləri şükür ki, hamısı pulsuz gəlir. Allah hər birindən razı olsun. Buradan bütün sənətçilərimizi, şou nümayəndələrinin hər birinə təşəkkür edirik ki, ümumiyyətlə bu düşüncədə deyillər və çağrılan əksər verilişlərə məmnuniyyətlə gəlirlər. Səhərin sübh tezdən olmasına baxmayaraq, hər bir verilişlərdə qonaqdırlar. Mən bugün bu siz tələb eləyənlər 3 nəfər var idi. Xatirə, Natavan Həbibi, Elşad Xosay xatırlayıram, var idi. Mən bir dəfə demişdim, yenə təkrarlayıram ki, mən ödəniş eləyərdim Natavan Həbibiyə. Çünki Natavan Həbibi doğrudan sənəti var bu xanımın. Bunu heç kim dana bilməz də. Gözəl sənəti var, gözəl zövqü var, ifa tərzi möhtəşəmdir. Və maraqlı müsahibdir. Mən əminəm ki, Natavana ödəniş eləyib dəvət eləsələr, Natavan orada çox maraqlı açıqlamalar edər. Yəni, niyə maraqlı olar? Çünki Natavan elə bir açıqlamalar edər ki, o veriliş doğrudan da səs-küy salar. Yəni Natavan çox mövzu vardı Natavanla danışmağa. Sən bilirsən, ailəsi olsun, şəxsi həyatı olsun. Amma digər adını çəkdiyim müğənnilərə o qonorar ödəyib çağırma, dəvət etməzsən verilişə. Pulum olsa çağıraram. Xatirəni də mən çox sevirəm, yalan deməyim. Bəs İlqar Muradov necə? Pul verib dəvət eləyərsən məfərə? İlqar Muradova can qurban deyib. Pul nədir? İlqar Muradova can qurban. Ayşə, düzünü de, eləyərsən. Niyə eləmirəm? İlqar Muradovdan artığı var. Yox, sənəti həqiqətən də möhtəşəmdir, mən çox dəyər verirəm. Əslində elə İlqar Muradov kimi sənətkarlara pul ödənməlidir. O cür sənətkarlara pul ödənməlidir. Səncə bizdə belə bir qanun olacaqmı? Yəni müğənniləri qonora verib dəvət eləyəcəklər? Qanun deyən bir şey yoxdur, yəni reallıqdan da. Müğənnilər yaratmaq istəyir. Bunu kim qanun qoya bilər? Heç kim bunu qanun qoya bilməz. Xatirə, səsi var da, bu qızın səsi var, oxuyur. Dedi, heç kim onu, yəni heç bir kanalın deməyəydə, heç bir verilişin büdcəsi imkan vermədi ki, o istədiyi bir qonorarı ödəsin. Məsələn, Natavanla danışmışdım, mən xatırlayıram. 5000 manat pul istədi. 5000 manat. Mənim 5000 manatım
verilişimin büdcəsində yoxdur axı, mən onu ayırım və natavana sevə-sevə verim ki, gəl mənim verilişimdə qonaq ol. Amma əmin eləyim sənə, o büdcəm olsaydı, mən onu natavana verərdim. 5 mini verərdim. Verərdim. 5 minə bir dənə telefon alırıq, natavana vermirik. Nə bilim vallahi, nə deyim yəni. Mən şəxsən tam səmimi deyim. Heç bir sən verməzdin. Ona görə heçdən heç yox 5 milyon olmayıcı. Yox, mən təbii ki, adını çəkdiyim müğənnilərin hər biri mənim üçün əzizdir, xətirlər əzizdir, çox istəyirəm. Amma mən əsla müğənniyə qanara ödəyib gəl mənim verilişimə heç vaxt bunu eləmərəm. Bir dənə mövzu var idi orada, bir dənə onu mənə de. Bir dənə maraqlı xəbər var. 68 min borcum olan mövzusu. Mən istəyirəm bu haqda kimin borcu var, kimin borcu yox. Bunu indi biz danışacağıq, amma hal-hazırda reklamlara keçirik. Bir dənə reklamlara keçək. Sarı Bejeski xəbərinizdən xəbəriniz var ya yox, bax bunu biləcəksiniz. Reklamlar bitdi və biz studiyamızda davam edirik və bizə yeni qoşulan tamaşaçıları bir daha salamlayırıq. Sabahınız xeyir olsun deyirik. Və reklamdan öncə biz 68 min manat borcu olan bir məşhur var. O haqda danışmaq istəyirdik. Məncə bu mövzunu danışarıq. Əminəm ki, bu mövzu da maraqlıdır. Amma niyə danışmaq istəmir? İstisi deyim. Etiraf eləyim. Yaxşı demirəm onu. Sura. Ay, yox. Sura. Yox, belə şey yox. Yalan söhbətdir. Söhbət Elməttin Cəfarovdan gedir, mən salamlayıram onu, özümdən hoqqa çıxartma, qurban olum. Zəhləm gedib eləmir, salamlayıram. Əslində o deyildi, İsa. Hə, kimdir qonaq? O deyildi, başqa bir qonaq, başqa bir məşğuda var idi. Qonağımızın da səsi gəlir hal-hazırda, mən istəyirəm şov biznesimizin əjdahası. Sözün əsl mənasında xalqın əsl artisti, xalqını sevən, sənətini sevən, sənətkarımız, gözəl dostumuz, jurnalistlərin dostu ən əsası, Nadir Qafarzadəni elə mahnısı ilə studiyamız.
Bravo, bravo, bravo Nadir Bey. Hoş geldiniz. Hayır olsun. Hoş gördük. Köhnə dostlar. Köhnə dostlar. Hər bir mənadadır. Həm xarici görünüşdə, həm xasiyyətcə yenə pozitiv, yenə maraqlı. Yanında olduğum, olmaq istədiyim insanlar. Var olun ki, səhər tezdən vaxt ayırdınız. Yuxunuza haram qatdınız da, belə deyirlər. Bizi saydınız və efirimizə qonaq gəldiniz, bizə pozitiv enerji gətirdiniz. Mənim üçün biraz səhər verişlərinə gedmək problemdir. Çünki zaur Xırdalandan gəlir. Xırdalanın o xacı var, bilirsiniz. O tez gəlməlidir ki, mənim saçımı düzəltsin, geyim seçək, nəsə belə hazırlaşaq, yol da var, xaçlı şəhərdə yaşayırıq. O problem, o yüzdən çox vaxt bahanələr gətirir. Nədən yalancı da oluram, yalancı da oluram. Amma elə insanlar var ki, onları mən keçə bilmirəm. Onlar üçün direv o, Kəlbəlaydır, haqqı salam var. Bəli. Düz çörək var da, o düz çörəyi adlaya bilmirəm. Elə deyirəm ki, yox, gedək, bu insan yaxşıdır axı, bu insan üçün dəyər tezdən durmağa. Mən sizə deyim, Nadir bəy, bu hər sənət adamında yoxdur, mən sizə deyim. Bax, bu verilişə başlamışıq Kanal S-də. Mən gördüm artıq Elza xanı, sonra Minanı görmüşdüm. Elza xanı, Mina, daha sonra Şəbnəm Qəhrəmanova, daha sonra Rəqqas Əliyenka qonaqlarımız olub. Yəni, mən sizə onu deyim ki, hətta bir neçəsi ilə ki, mən çox yaxın dostam. Qan bir, belə deyirlər də. Yəni, bəhanələr gətirdim. Qan bir dost, acı atın ola bilərsən. Can bir, qan bir dost deyirlər. Hə, qan, siz sözün əsr mənasında deyirsiniz də, məcazi mənada. Məcazi, amma qan məhz atın ola bilər. O saflıqda irəli gəlir, məcazi mənada. İnanır, güvənir. Dostunu oxşuyur da saflıq, o neynəsin? Onu sizə düz deyim, show biznesdə, elə ümumiyyətlə mən sizə deyim, elə yanımda dayanıb, deyir zaman Elyar yanındakı Elyarı. Bax, Elyar da bir yaxdan dayanıb, məni az qalırdı, qana salsın. Yox, mən məhtəl qaldım ki, yəni, hətta belə olsa belə onu efirdə bu cür demək. Efirdə düzgün deyil. Yəni, insanda düz lazımdır. Elə sualımı ona gətirim, varmı show biznesdə bu Elyar kimi dostlarınız ki, sizi belə bir qana salsın, belə bıçağa salsın, belə bir davaya? Elyar, mən düşünürəm, show xarakterli veriş olduğu üçün bəlkə show yaratmaq istədi bir az. Əslində, məqsəd o deyildi. Mən inanmıram ki, məsəl üçün, Elməddindən zəhləsi getmək niyə də getsin? Niyə də? Əslində, insan da aktyordur, əyləncə bəxş eləyir, kimsə onun gülüşünü qəbul eləyə bilər, kimsə eləyə bilməz. Amma belə də, xoşum gəlir, belə də. Amma bir zəhləsi getmək, bu artıq. Mən əsəbləşdim. Verişdən öncə... Əsəbləşdən su getirin uşaq üçün deyib. Yox, çayı da var orada. Çayım da var, çayım da var. Verişdən öncə mövzuları göstərdim ki, bəs bu mövzular olacaq. Neçə dəfə dedim, dedik, yox, istəmirəm. Mən o mövzunu müzakirə eləmək istəmirəm. Və mən də bundan şiddətləndim, əsəbləşdim. Dedim, mən də belə danışacaq. Gəlin deyim, Nadir bəy, sizdə belə bir insanlar var ətrafınızda, bu cür dostlar, bu cür bax Elyar kimi. Var belə əslində insanlar deyəndə, artıq mən o insanlarda uzaqlaşdım, sonra yaxınlaşdım, elə şərait yaradıram ki, onsuz da şov biznesdir, dəngi şov biznesdir, elə həkimlər arasında da, elə başqa peşə sahibləri arasında da. Müəllimlər arasında. Amma belə o dejurn olub qədiyiləri, bir-birini görəndə, ay canım, ay gözüm, arxalı çövürdüm, başlı dalınca danışmağa. Yəni, durub biz onları sadalasaq, onlar çoxdur olsun. Onlar var və həmişə də olur. Nəinki bugün hələ, üzr istəyirəm, o 80-60-70-ci illərin artistlərində, onda sosial şəbəkələr yox idi, hər şey qapalı idi, sovet dönəmi idi, hətta hətlıç qəzetlərdə yazmırdılar, çünki qadağal idi. İnsanları yalnız, onların biz efirdə düşmən idi əslində, o vaxt da olub, məsəl üçün qarifə edilərimiz, düşmən idilər. Amma efirdə, hansısa verilişdə, güya ki, bunlar padrogadılar, rəfiqədilər, yaxınlar verədilər. Evdə danışırlar bizə belələrini. Bəli, amma onların olan qırğını, onların olan problemləri, onların yaşadığı həyat, buradakılar valla elə toya nişana getmək. Nadir bəy, maraqlıdır. İndikilər nə üstündədir bilirik də, yəni indiki show, biznes qalmaqalları, davalar. O vaxt ki, nə üstündə olurdu? O vaxt ki, qalmaqalları nə üstündə olurdu? O vaxt da olub da, indi siz harada pul var, harada para var, qazancı var, harada biznes var, orada problemlər həmişə olub. Siz heç görmürsünüz, iki həkimin yanına gedirsiniz, o birisi deyəcək ki, yox, düzgün diagnoz olmayıb. O birisi deyəcək ki, o düzgün diagnoz olmayıb. Təhli-təhli yazırlar, düzdür. Amma ikisi də həkimdir. Yəni, bunlar bir-birlərini sevmirlər. Həkimlər məndən inciməsin, mən çoxlarına rast gəlmişəm. Aparsan ki, bunu mənə yazıblar da reseptdir ki, yox, bunu dəyişirik. Bu dərmanlar ümumiyyət etsə lazım deyil. Qəti olmaz. Bunu yazıram sənin üçün. Yəni,
O vaxtda hətta sevgililər üstündə olub. Qadınlar dalaşıblar. Qadınlar arasında sevgililər, pullu, indi deyirsən hacılar. O vaxtda hacılar, belə deyil də, belə. İndi hacı sözünü biraz ucuzlaşdırmıyor da. Həcə gedən dostlarımız çoxdur. Allah qəbul etsin. Layiqli insanlar çoxdur, həcı xanımları var. Onlar doğrudan da bugün həcılıq missiyasını da yerinə yetirirlər, yaxşı əməlləri var. Sadəcə bu məcazi hacı deyək də, bir də belə bir. Necə deyək, hə, belə. Elə deyirlər. Onda gəl belə bir sual verim, adı versin ki, ötən illər ki, illər öncəki şov biznesi, bugünkü şov biznesi müqayisə eləsək, nələrin... Ötən illərin siz hansı ödəyəcək? Yəni, 90-lar belə deyək də, kasetlərin zamanında deyək də. 90-lar, 2000-lərdə belə. Belə deyək, daha onda çox mehribançılıq var idi. Bugün sosial şəbəkələr bizi uzaqlaşdırdı, yadlaşdırdı. Artıq, məsəl üçün deyirəm də, İsa deyir ki, mənim Instagramım var, 1 milyon izləyici var, mənim kanalımdır. Mən burada istədiyim kimi, mənim üçün efirdə nə işim var ki? 1 milyonu yükləyəcək, onu yükləyəcək bir klip yürütəyək ki, məsəl üçün. Orada baxacaqlar mənə, artıq mənə heç kim dostluğu da belə lazım deyil. Amma belə darıxmışam o illər üçün. Əvvələ tez-tez konsertlər olardı, tədbirlər olardı, prezentasiyalar yazılırdı. Yadımdadır, klip təqdimatları. Klip təqdimatları restoranlarda böyük şəkildə. Jurnalistlər gəlirdi. 40 dənə jurnalist gəlirdi, qonaqlar gəlirdi, müğənnilər gəlirdi. Klipə baxırdı, müzakirə olur, hər də orada da qalmaqallar yaşanırdı kliplə əlaqəli. Amma bugün isə o təqdimatlar sosial şəbəkədən, məsəl üçün, axşam mənim deyək ki, bir təqdimatım var, klip təqdimatım, istəndən xaric eləyəcəm, onu işıqlandırsın, deyək ki, sağ olsun, həmişə yeganə insandır ki, yeganə jurnalistdir ki, təmənnasız, xahiş edirəm sadəcə ki... Sənətkara sadəcə qiymət vermək, dəyər vermək lazımdır. Təkcə məni yox. Mən baxıram da orada çox insanlara, özdə mən onun paylaşdığı çox vaxt kimisə paylaşdıraq klipini ya bir şirkətmi, hansısa bir nəhərənsa. Biləm ki, orada pul söhbəti yox. Pul söhbəti yoxdur. Sadəcə səmiyyət var, insanlıq var. Bəli, tanıdığım insanlarla düzdür. İnsanlıq var. Doğma münasibət var deyənə, hər şeyi pula qurban vermək olmaz. Salam soğal, salam sağol. Çox adı qınıyırlar ki, bu nədir, mən oxuyuram, mən İsa'nı oxuyuram. Bütün paylaşmalarını bilirəm, nə paylaşır və hətta onun oradakı yazıları da oxuyuram, ona yazılan. Eyni adamlardır, yəni. Bəli, eyni adamlardır yazan temanı, yəni nələri, kommentlər yazan. Şəhr yazanlar. Eyni insanlardır. Həmişə də əbədi olaraq veçildirlər, əbədi olaraq bu insanlar nidabolini verirlər, nəmi idarə edir? Narazı var, narazı insanlar var. Mənlə, İsa'dan, sənlə, ölkədən, əstəfuraq, göydən, yerdən, torpağın altından, bunları heç nə ilə qanı eləmək mümkün deyil. Ona görə də əvvəl mən hərdən bir fikir yazırdım. Sonra gördüm ki... Aləm dəyil bir-birin. Ləni ki, lazım deyil, bəlkə olan çoxu fake. Özdə Nadir bəydə xəzəyə yazırdı, bir saatdən sonra silirdi. Bilirsiniz, adamın humurlar ki, o üzülsə əstafurlar. Cavab da verə bilmirsən. Yəni ki, əstafurlar. Əslində, mən biləm, o mən nə yazmışam və bu mənim subyektiv fikrimdir. Çox pis yozurlar, düzdür, razıyam. Subyektiv fikrimdir. Onu fırladacaqlar və sənin üstünə... Düzdür, mənimlə razılaşanlar da çoxdur. Məsəl üçün, İsa'nın mən bir yazmışdım fikir. 2500 məni şey eləmişdir, o ürəyi. Yəni, bunlar da var. Neyəyək ki, bizim fikirləşmədiyimiz insanlar da var, bizlə razılaşmırlar. Çünki onların məqsədləri başqadır, başa düşürsünüz. Sən niyə bugün show news-dur da, burada politikadan söhbət gedə bilməz. Hər zaman paylaşır, ölkədə baş verərlər, Qarabağda baş verərlər. Prezident bugün hansı işləri gördü, bugün Heydər Əliyev fondu hansı xeyrə işlərini gördü, hansı ölkədə hansı dəyişikliklər baş verdi, ölkə prezidenti bugün hansı xarici ölkədədir. Hamısı bunları paylaşır, rəqmən, hansı ki, show news-dur əslində bu, show xarakteridir. Siz niyə intellektual şeylər paylaşmırsınız? Sən oxudun o intellektualı? Yox. Fikir verirəm. Bir dənə show xarakterli orada xəbər olsun, baxacaqsınız oraya. Onun layiqına və baxışına baxın. Yazılan şərhlərə. Və siz o dedikləri intellektual güya ki, səviyyəli belə təhsindən bala, elmi... Heç nə yoxdur. Axı, biz artıq, deyir, başına gələn başmanışı olar. Biz artıq tamaşaçının və izləyicinin psixologiyasını bilirik. Nə istədiyini bilirik. Bugün televiziyalardan tələb edirlər ki, siz niyə ucuz güya ki, ucuz verilişlər hazırlayırsınız. Qaçırsınız olaraq. Güngül xarakterli. Bilirsiniz necədir? Yenə də deyirəm, bugün insanlar, əvvəl mən qınıyırdım, mən də televiziyaçıları
aparıcıları qınıyırdım. Dedilər ki, Nadir müəllim, tamaşaçı buna baxır da. Yəni rentiqi bu verir. Həm də qınıyır güya ki, amma baxır da. Qınıyır, həm də baxır. Yəni o yüzden əziz dostlar, tamaşaçı nəyi istəyirsə, izləyici, oxucu nəyi istəyirsə, televiziyalar onu sizə təqdim edirlər. Baxmaq istəmirsənsə, əlinin altında pult var. Lütfədüz. Və bugün təkcə Azərbaycan kanalları deyil, Türkiyə kanalları, artıq Rusiya kanalları var. Bütün olubdu. Dünya. Və hətta artıq mənim evimdə Rusiya tərkibində olan Dağıstan, Çiçenistan, hər də Gürcüstan, Ukrayna elə bir sistem var ki, tuta bilirsən. Bax da, 1000 dənə kanal var. Nə oldu? Bir xoşluğa gəlməyə çevir olsun. Orada əlinin pult var da, şəxsən mən elə edirəm. Nadir bəy fikrini gözəl tamamladı. Mən Nadir bəyə sual verəcəyim əslində onun həyatının ən unudulmaz anı haqqında. O anda bir neçə gün öncə yaşandı. Füzuli şəhərinin Bəli. Füzuli şəhəri günü o Nadir Qafarzadə kümürpəşdi. Gözləri doldu mən hal-hazırda görürəm. Yəni o Füzuliyə getdi və arzuladığı bir torpağa qədəm bastı. Orada konsert Şuşa. Verdi. Şuşa. İfa etdi. Yəni bu haqda soruşacağım, onun təəssüratları çoxdur. Sadəcə onu hiss etmək üçün yanında olmaq lazımdır. Amma biz məcburi şəkildə reklamlara bağlanmalıyıq. Reklamlardan dərhal sonra bax, bu təəssüratları mütləq Nadir Qafarzadə bizimlə bölüşəcək. Düzü var düzlerinde, kuzu var Qarabağın düzü
sözü var, sözü var. Sinem de var bin bir şehir seven kalbim görmedi. Eşk olsun, eşk olsun. Bu kadar duygulu, bu kadar içten. Nadir Qafarzadə kövrəldi. Heç bir vaxtı belə kövrəlməmişəm. İnanmıram, hiç açarsa. Danışanda da belə oldu, ifadəndə də belə oldu. Nə hisslər keçirdirsiniz Nadir bəy? Mən əvvəla buradan Mədəniyyət Nazirliyinə, Heydər Əliyev Fonduna, və hər iki qurumun, hər iki o heyətin içində mən də var idim. Uşaq kollektivləri, orkestr, rəqqaslarımız, dövlət rəqs ansambulu, animatorlar və bizim həm xalq əməkdar artistləri, həm sıravi də belə müvəndilər. Fərqi yox idi. Orada Füzulidən də bir neçə ifaçılar var idi. Amma ümumi azərbaycanlılar hər bir tərəfindən var idi. Bəli. Biz, mənə deyəndə ki, mən Füzuli şəhərində, şəhər günləri tədbirində olacağım. Mən demək olar ki, o gündən yatmırdım. Fikirləşirdim, necə olacaq, nə oxuyacaq, özümü necə aparacam. Orada görsən, necə olacaq. Məndə belə bir şeylər var. Hazırlaşırdım. Ya, o bir dənə şey var, ziyarət, həm ziyarət, həm ticarət. Düzgün qabağında durur. Hə. Mən də bu həmin anları yaşayırdım. Və o gün gəldi, çatdı. Biz tezdən, ayın 16-sı, səhər tezdən Heydər Əliyev mərkəzinin qabağından böyük avtobuslarla, böyük heyətlə yola saldı, yola düşdük. Mən hətta baxdım, onu necə görüntüyə almışdınız, paylaşmışdınız. Avtobusun içində biz İzləyir, artıq o sevinci yaşayırdı. Bizim tamaşaçılar hal-hazırda. Sağ olsunlar, mən onu paylaşan kimi demək olar, hətta oradan televiziyalar götürdülər. O hər kadınları birimiz, paylaşdılar. Bəlkə həmin o hissəyə baxaq, tamaşaçılar da baxsın, bir keçir verək. Nadir bəy, onu çəkən səhvimiz elə sizin menecəriniz, prodüseriniz idi, yox? Özüm çəkirdim mən, özüm çəkirdim, özümü də çəkirdim. Siz elə çəkirdiniz. Ümumiyyətlə, hətta ilkin çəkilən videonu da deyirsən kimsə çəkmişdi, yəni. İlkin də çəkdi, Murad Arif də çəkdi, sonra mən o çəkəndə şey idi, Nurlan Övrəsi də artıq orada ağzına ritm tuturdu, biz yox bir dakika və klarnet çalan orada Pərviz qardaşımız vardı, o müşahidə edirdi. Yəni kimin əlindən nə gəlirdi, o gün o orada Rəşad İlyasov və İlaxır və Xəyyam Nisanov, kimisə unuda bilərəmi? Xəyyam Nisanov, Gülyana xanım, Aygün xanım, Murad Arif. O sevinci belə olmur da danışmaq. Onu görməyə yaşamaq lazımdır. Bəli. Sən girirsən artıq Füzulinin başlanğıcı o xarabalıqlar ki, aparıb bütün evlərin materiallarını satıblar üstünü, altında bəli. Daşlar qalıb, orada artıq köhnəlmiş, baxımsız halda. 30 il ərzində. Baxırsan ki, Qarabağ, sən necə əziyyətlər çəkmişsən 30 ildə, sənə nələr yaşadıblar. Bu imansızlar, dinsizlər, qəddarlar, nə deyim, onlara yaraşır. Sən hər pis söz onlara yaraşır. Bütün pis sözlər onlara yaraşır. Siz görürsünüz ki, artıq Şuşaya girirsən, Şuşaya hündürlüyündən Xankəndi görünür. Bəh, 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 bəh.
Dedim Allah, mən yuxuda bilir, mən çimdiliyi görmür, ayılım görür, mən yuxudayam nədir. Mən çatdım, düşən kimi, mən o telək cummadım. Dedim, Zavur, bir də mənə çək, mən ürək sözlərimi deyim, bəlkə izlədiniz də. Böyük məmuniyyətlə mən yenə getmək istəyərdim belə konsertlərdə çıxış eləmək. Olsun, artıq Füzulidə gördüyümüz Füzuliyə aid evlər deyil, modern. Ağıllı yani, şəhər salıblar orada. Xaricdə yaşa, pizza yerləri, restoranlar, kafelər, ərzaq marki, böyük marki, gibri marketlər. Bildiyimiz elə bir ki, şəhər tipləri şəhərin özüdür, tipli deyil. Yəni sırf turizmi inkişaf etdirmək üçün hətta havalimanları salınır. Yəni turizm həmin 30 ildir işğalda olan ərazilərimizdə artıq cənnət bir göşəsi olacaq. Bilirsiniz, bu asad deyil, həm müharibədən çıxmış bir ölkə. Bəli, bu boyda yükün altına girmək. Yükün altına girir və abadlaşdırır qısa bir zamanda. Ürək deyə sızlamasa gözdən yaş gəlmir. O baxmayaq, bugün qalib bir o qalib o belə gəzə bilər. O adi bir gəzişdə, adi bir yürüşdə, adi bir geyimdə bizim kimi ağlayır, bizim kimi vallahi heç gülməyin bəlkə vaxtı yoxdur və yaxud da bir. Amma bizim üçün çalışır. Bugün biz bu əziyyəti qiymətləndirməliyik, bitdi bu qədər. Onun yanında olmalıyıq, onun ətrafında olmalıyıq. Va belə, səfərbər olaraq. Va belə, va belə. Belə olmalıyıq. Belə də ol, elə belə idi. Belə olacaq təbii ki. Nadir bəyə sual vermək istəyirəm. Səhv etmirəmsə sizin qardaşınız birinci Qarabağ müharibəsində 91-lərdə, 91-92-ci illər. Artıq o 50 yaşı var bu günün. O Qarabağ acısını yaşayırıq biz. İllərdir yaşayırıq, 30 ildən çoxdur artıq yaşayırıq. Övladları var, övladı artıq hərbi hissədə, hərbi xidmətdə, Naxçıvanda. Yəni o şey inşaat mühəndisləri universitetini bitirdi. Yəni pulluya düşmədi, öz oxudu və girdi. Çünki biz ona demişdik ki, nə olsun ki, əminin imkanı var. Sən oxumalısan. Çox gözəl. Və özün girməlisən. Gözəl. Sən gecə gündüz yatma. Bəli, gir, oxu, sonra yatarsan da zamanı var yatmağın. Bəli, bəli. Yatmağın da zamanı var. Zamanı var, olacaq vaxtı. Nənəm deyirdi. Sağ olsun girdi də heç bir bizi xərcə də salmadı, açığı deyim sizə. Və oxuya oxuya girdi o, yenə demir, restoran adını demirəm də, o şirkətdir, şey şəbəkədir, bütün dünya şəbəkədir. Bildim, bildim, bildim. Orada ofisant işlər. Öz xərclərini özü də yəni ödəmək. Yəni indidən bir kişi kimi ayaq üstə durmağı, bəli, formalaşmağı belə də lazımdır. Belə də lazımdır. Mən bütün valideynlərə tərbiyə verilib deməli. Bütün valideynlərə bir sən məsləhət deyil, tövsiyə eləyirəm. Mən ələ xüsusilə kişi uşaqlarını, oğlan uşaqlarını mama uşağı, maminki sonuçuq böyütməyin. Ay getmə gözündən təşəkkür düşür. Sizin üçün ona ayda 500 manat, 700 manat vermək problem deyil. Böyük bir problem deyil, aydın məsələdir. Amma gənc yaşda, bəli, tələbə vaxtından uşağın formalaşdırılmalısı ki, sən kişisən və pulu özün qazanmağı bacarmalısan. Bir var, pulu qazanandan sonra xərcləməyi bacarırsan ki, onu necə bölüşdürmək lazımdır. Pulunu xərcləməyi nə var ki? Çox asandır, amma çox öz qazandığı, öz alın təri ilə qazandığı. Bəli, onu qazanmağa artıq fikirləşsən ki, yox, bunu ala bilmərəm, daha ekonomunu alım. Bax, çox gözəl addım atmışsınız ki, bəziləri kimi ananın, atanın gül balası kimi. Yox. Gələcəkdə o uşaq çox əziyyət çəkəcək. Bəli. Bugün ata ana sağdır deyə ki, mən deyə elə özümdən götürürəm. Bugün sağam, qazanıram, hə, ala oğlum 500 min manat get xərclə. Sabah mən olmaya bilərəm. Yəni burdan çıxanda studiyadan bilməyən başımıza nə gələcəkdə? Allah gecindən versin. Onu biz deyirik, onu Allah bilir. O yüzden uşaqlarınızı rahat böyütməyin. Kişidir, kişi gedib işləməlidir. Qadını biz demişik də məsəl üçün, ən maksimumu gedəcək kimisə evində bir bəli, qadın xanım olacaq. Xanım olacaq. İndi yenə sözünü qəlibçiyə salacaqlar ki, güya qadınlarımı aşağılamadım. Yox, i̇ncə məxluqdur yəni. Qadın da təhsil almalıdır. Hər bir qadın baxdım, təhsil almalıdır. Alsın və yəni incə məxluqdur da qadındır. Amma kişi evdən çıxıb gedib işləməlidir. Tabii ki, kişinin papağı başında getdi, axşam pulla gəlməlidir. Başa düşürsünüz? Yoxsa oturum evdə və qadından tələb eləyim. Var elə kişilər. Vay vay vay. Bu cəmiyyətimizdə o qədər kişilər var. Boşanmaların da səbəbləri elə bunlar da ən çox da deyir mən ərə gəlmişəm, arvad almamışam. Mən gəlmişəm. Mən işləyirəm, düzdür. Yəni mən işləyirəm deyir qadın. Mənim rastıma gəl, mən şikayət edirlər ki, necə eləyək biz? Mən iki uşağım da var, amma mən gedir deyir hansısa kafedə adım da deyir elə pisə çıxır. Qabı yan işləmir. Bir şey elə mənə axşam da deyir ki, hə, hara getmişdin yenə? Deyirəm biz getmişəm. Bəs nəyin niyə? Sən ağa, mən ağa. Biz inəkləri kimisə ağa.
O yüzden de dostlarım, evladlarınızı, əziz valideynləri indidən böyüdün əməyə, əməyi bilsinlər, savad verin. Amma əziyyət çəkməyi, ən çox da kişi xeylığa əziyyət çəkməlidir. Düzdür, Nadir bəy, elə iki oğul böyütmüşsünüz. Bəli. Və üzərlərinə sərvət qoymuşsunuz da deyərəm, hətta sərvət. Bəli, bəli. Yəni, birinə laf çox. Birinə elə onu nəzərdə tuturam ki, ona görə varınızdan da keçmişsiniz, oğlanınızı da satmışsınız ki, bəli, əsas o da oğlu bəli. Vətəninə, dövlətinə bəli. Və ailəsinə həm cəmiyyətə faydalı, yararlı bir insan həm olsun. Yararlı bir övlad olsun. Bugün o nə işlə məşğul olur, harada işləyir, ailə də qurub artıq, xoşbəxtdir. Xoşbəxtdir, nə xoşbəxtdir? Deyim siz ki, daha xoşbəxtsiniz bir... bilirəm. Onun yerinə siz daha xoşbəxtsiniz. Onsuz da valideynlər övladlarının varlığı ilə xoşbəxt olur. Artıq övlad dünyaya gəlibsə, xoşbəxtdir ki, ay Allah, mənim çırağımı yandıran bəli. Bir nəslimin davamçısı gəldi, çırağımı yandıran. Birdən bizi övladı olmayanlar pis başa düşməsin, rica edirəm sizdən. Biz heç kimi acıq vermirik, Allah sevmir. Yəni, Allah hər bir kəsə övlad nəsib eləsin, xeyirli övlad nəsib eləsin. Amin. Xeyirli övladı arzulayır Allahdan. Belə yüngül işləyir, belə deyim ki, belə onun təhsil aldığı... Diploma görə? Yox. O deyil. Yəni, İsveçrədə, Jenevada bitiribdi, Avropa Universitetini bitiribdi. Burada 20 nömrəli məktəbi bitiribdi bildiyimiz şəhərdə. Hə. Rus və ingilis dilini mükəmməl, yəni artıq o, əgər sən filmə baxırsa, Rus dublajda baxmayacaq, ingilis də baxacaq. Və ya da futbola o, rusca baxmayacaq, orijinalına baxacaq, əgər sən Avropadan o translasiya olunursa. O yüzdən, sakit uşaqdır, bilirsiniz, hərdən uşaqlarımızı biz cəmiyyətə uyğun böyütmürük. Biraz cəmiyyətlə uyğun deyil. Adaptasiya ola bilmir. Daha kültürlü uşaqdır biraz. Hazırda qısa fasiləyə ayrılı reklamlara, dərhal sonra birlikdəyik. Reklamlar bitdi və biz studiyamızda davam edirik. Yeni qoşulan tamaşaçıları bir daha salamlayırıq. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Bir daha sabahınız xeyir əziz dostlarımız. Səsindən tanıdınız. Sənətkarımız. Bugün bizim sənətkarımız qonağımızdır və maraqlı söhbətlər gedir. Əslində biz maraqlısı bugünkü problemlərdən, yaxşıdan və pisdən danışırıq. Biz heç kim məsləhət vermirik. Deyirlər hər dəm. Sən kimsən ki məsləhət üçün deyirəm, məsləhət, yox biz məsləhət vermirik, sadəcə biz söhbət edirik, əgər də bizim söhbətimizdən kimsə nəticə çıxarırsa, nə xoş ona. Nə xoş bizə, nə xoş bizə də. Hərdəm yazırları, siz müğənnilər, bir gün yaxşıdır deyir, mənim Nuranın xoşuma gəldi cavabı, yazmışlar ki, bu müğənnilərdən bizim övladlar nə götürəcək, məndən niyə götürür sən övladın, atasından, anasından götürsün, dayısından götürsün, bibisindən götürsün, qardaşından, nə bilim, daha kim, mən artistəm, mən indi özümə demirəm, biz artistik, biz çıxırıq, mahnımızı oxuyuruq, hansı bir şov göstəririk, hansı bir performans varsa, biz artistik, bu səhnədə oyuq, biz çıxdıq yenə mən nadir evdə, cəmiyyətə nadir. Bazara gedirəm, marka gedirəm. Yəni ki, yaxşı şeyləri götürün, əgərsə insanın əqli, psixoloji durumu əqli yerindədirsə, cahil deyilsə, o onsa yaxşı şey götürəcək. Çünki onun kafası şeyləri qəbul eləmir. Soruşurlar, necə tərbiyələndin? Deyir, tərbiyəsə baxdım. Bax, deyir, kim deyir, pavidiyosla atdığına biliyorsa, bir də ruslarda var. Deyir, kiminə oturub dursan, ondan da götürəcəksən. Yani. Bir müddət bundan qabaq Mahsun Qırmızı Gölün şortik geyinmə mövzusu var idi. Gündəməli aldın. Deyəcəm mən sizə. Düz üstümə getdilər, bir dəfə sözdür, mən heç də Mansumu birincisi nə aşılama, təhqir yox, tənqid də eləmədim. Dedim ki, mən sadəcə, Mansum Qırmızıgöl bizim gözümüzə açın tanıdığımda ciddi olub, arabes, belə ciddi mahnılar, kostüm, heç vaxt onu hətta sport geyimdə görməmişəm. Ciddi insan kimi görmüşük, rus deyən də deyəcəm, vudruq gözümüzü açırıq, o səhnədə göy şortikdə, kostümda, mənim üçün təzə bir şey idi, ürəyək mənə idi. Tinişkə kimi baxdı sizə? Elə bil ki, hesab edin ki, bizlərdən elə bir ciddi bir insan, tanıdığımız ciddi bir insan durub o cür. Mən demədim, mən deyim ki, yəni mən gözləmirdim. Mən baltalamadım, deyim, gözləmirdim, mənim üçün yeni bir şey oldu. Sabahları, artıq mən də istəyirəm, ondan sonra bir klip çəkmək istədim, şortik geymək istədim. Sonra mənə dostlarım deyir ki, adı yekə oğlansan, yekə oğlansan. Ağlı başı, geyinən, eləyən dövürsən, deyirsən, amma eləməyəcəkdir, doğrudan düzdürlər. Sadəcə dedim, amma heç eləməyəcəkdim də. Şortik geymək pistir, yenə deyirəm, o ona yaraşdırmadı. Ona yaraşdırmadı. Başa düşürsünüz? Yəni, gör, o göz onu alışmayıb da, o başqa gözü görür. Bəli, Sərdar Ortaç onu eləsəkdir, bəli.
Tarkan onu eləsəydi. Bəli, hətta Sandal. Mustafa Sandal. Bəli. Pop ifaçılarından yəni o yaraşır da bugün. Mən anladım sizi. Bir dəqiqə deyək də, kim deyim? Mən sizi anladım. Elə yaxın bildiyimiz, adını çəkəcəm. Təsəvvür ki, Manaf Ağayev çıxıb səhnədə, yay mövsümüdür, dəniz qırağıdır, deyək ki, bir turizm yerində. Şort TikTok oxuyur. Sizdən nə ola bilər şey? Mən təsəvvür eləyə bilmirəm. Bab, fikir versən, hamı gülüşdünüz də, deyək ki. Çünki biz həmişə Manafı görmüşük kostyumda. Ciddi geyimdə. Ciddi geyimdə. Anladın, bildin mi? Ona görə mənim üstümə getdilər. Allah, mən elə bildim ki, düşmənəm mən. Bu ölkədə mən düşmənəm. Mən bilməzdim ki, mənim bu qədər içi qurtlu insanlar da var ki, sən kimsən, axırıcı adamsa masuma söz deyilər. Amma bu hadisə Türkiyədə baş versəydi, hətta doğrudan da mən haqlı orada olmasaydım, çünki o millət məni dəstəkləyəcəkdi. Bizdə isə əksinədir. Nə oldu bu? Sağ olsunlar yenə də. Nə oldu ki, heç nə dəyişmədi? Heç bir şey dəyişmədi. Biz Masumu nə sənətindən danışmadı, onun heç bir təqqirdə etmədik. Sadəcə olaraq mənə təsir elədi ki, mən sizinkiyəm, mən buradayam, axı mən bir söz demədim. Neysə, İsa köməyiniz olsun. Hələ bu İsa da, hələ o İsa da. Amma mən sizə deyim, doğrudan da sizin attığınız hər addım səsküyə səbəb olur. Amma əslində bir dənə söz var, deyir. Yazdığınız hər bir şəhər xəbərə çevirir. Deyir ki, kiçiklər danışar, böyüklər danışılar. Bəli. Mən danışılıram da. Mən fikir vermişəm ki, illərdir sənətdə olan insanlar var, heç bir sözü müzakirəyə səbəb olmur, məndə olur. Deməli, varam. Mən sizə deyim, siz bilmədən gündəmə gəlirsiniz. Yox, mən o gündəm şey eləməmişdim. Yox, Eliyarla müzakirə eləyirik həmişə, çox vaxt Nazilə Səfərli müzakirə eləyirik. Mən deyirəm, Nazilə Səfərli çox ağıllı qadındır. O bilir ki, bunu götürüb bura qoysa bu xəbər olacaq. Nadir Qafarzadə isə ürəyinə sadəcə qulaq asır, ürəyinin səsi ilə hərəkət eləyir. Çünki o bir dolçadır. Dolçalar. Eyni günə doğulmuşuq, aysa onu. Doğrudan. Onu çövrəl. Bəli, bəli. Eyni yaşıdır. Yaşıdır, nə olar ki? Gəl mənim yaşıma satayım. Niyə yox deyirsən? Yox, özümə də bax, mənə də bax, yaxşı. 32, neçə yaş olar? Mən deyərdim 32. Bunu da deyərdim 40. Yox, bunu 62. Yaxşı, olsun. Bax, səhər verişi belə olar. Bəli. Demək, gülmək, əhval, ruhiyyəli. Yoxsa qalmaq, dava, qırğır. Ay, o bəzi kanallarda. Sonra deyirlər ki, sabahınız xeyir, əziz tamaşaçılar. Ax, xeyir olmadı axı bu. Qırğır oldu, ağrı xeyir oldu ki bu. O, əslində mənim də bir aparıcı kimi yaralı yerimdir bəzi kanallara. Çatdırmırıq baxmağa əslində, sosial şəbəkədən izləyirik, YouTube-dan baxırıq falan. Yəni, orada olanları görürəm. Deyirəm, indi mən çıxıb bu haqda bir video çəksəm, video paylaşsam, düzgün anlaşılmayacaq. Deyəcəklər, İsa bunu... Siz özü də televizyon şirk olmuşsunuz, televizyon da işləməsiniz. Daha biz aynı istəyən başlamışıq. Hərdə mən istəyən paylaşım ki, yetər artıq... Məncə onu siz etməlisiniz. Onu onda deyəcəklər ki, gündəm. Tək sizə sizin timsalınızı sənətçiləri nəzərə tuturam. Yəni, səhər tezdən müğənniləri çağırıb orada ağlatmaq, göz yaşı tökmək. Səhər saat 9-dan insanı ağladarlar. Sonra da deyirlər ki, bəzi şeylər, insanlar, biz kanallarımıza baxmırıq. Elə eləyin ki, baxsınlar da. Valla, doğrudan da elə şit verilişlər var. Çəkisi yüngül, çox yüngül. Baxırsan ki, bu xərclənib, ha. Amma... Gözəldir, dekorasiya, hər şey belə işıqlı falan. Aparıcı da gözəldir. Amma veriş başladı, çevirmək məcburiyyətindəsən. Düzdür, mən serial düşkünü heç olmamışam, baxmıram ümumiyyətlə. Nə Azərbaycan, nə Türk, heç ümumiyyətlə serial, nəcə bədi film. Saat yarım, bir saat, bir saat. Ən uzun iki film Titanic-də, 3 saat dardır. Yəni, kino başladı və bitdi. Nadir bəy, ümumiyyətlə, bax, o tip verilişlərə müzakirə etdik. Dəvət aldığınız halda o verilişlərə qonaq gedirsiniz, ya yox? Mən əvvəl sosial verilişlərə gedirdim. İndi getmirəm. Nə üçün? Əsəbin gedir, stres keçirdirsən, enerjin gedir. Sən orada oturanlar çoxu dərdli gəlir bax ora, problemli gəliblər. Ona görə də gedirsən, ağlayırsan, mən də ki, həssasam. Yəni, İsa bir dənə problem balaca danışsa, hələ... Ondan qabaq siz alınacaqsınız. Hələ başlayır ki, nəfəs alır başlasın. Artıq mən başlayıram. Onun evə gəlib yüklənirəm. Gecə sonra mən yuxu dərmanı ilə yatıram. Hə, yəni mən belə insanım. Ona görə getmirəm. Çünki bir də bir tövsiyəm var. Sosial verilişlərə bu mənim nə isalıqdır, nə qardaşımızdır. Mənlikdir, bu mən deyirəm bunu.
sosyal verilişlerde gel insanların hislerini oynamayaq. Ora gələn insanlar onsuz da problemlidir. Onlar əqli cəhətdən də problemi olan var. Var. Normal insan ailə problemlərini efirə danışırsa deməli anormaldır. Bəli. Mən düşünürəm. Tam razıyam. Artıq bu insan anormaldır. Biz onu gətirik orada müzakirə qoyuruq. Üstünə gedirik. Özü kimlər gedir? Özü problemi. Ki, qurban olum sənə. Bunun özünə ailəsi yoxdur ki. Ailə dərs keçir cəmaata. Qardaş, ay bacı, stop. Stop. Mənə, deyirsən mənə lə gəlirsən, cəmaata da onu mən gəlirəm. Sən axı özün başdan ayağa problemsən. Bir özünü tərbiyələndir, sosiallaşdır, belə deyək də, o problemi həll elə, sonra mənə dərs keç. Və yaxud da gəlir biri oturub, mən bilirəm də o kimdir, o qadın müğənnisidir və da kişi müğənnisidir. İndi ən çox qadınlardır, kişilərdən baxırsan, yəkdir, oturub, problemdir başdan ayağa. Valla, aşıq məşuqunun sayı hesabı yoxdur. Keçdiyi yollar, keçdiyim bütün yollar. Amma gəlib oturub, cəmaqda əxlaq dərs keçir. Ailə dəyərlərindən, mənəviyyatdan danışır. Stop! Olmaz. Stop! Olmaz. Hələ əl qolla cəmaqda üstündə şey deyir. O bədbaxt da o insanlar. Onlar köməyə gəlib. Yardım istəyirlər. Onsuz da onlar problemdir, yenə deyirəm. Normal insan ailə problemini orada danışırlar. Yəni, arvadım qaçdı, qızım qaçdı, nə biləm, və ilaxır və s. Gəlibsə, biz onu yola verək. Bacardığımız qədər yola verək. Kömək eləyə biliriksə, eləyək. Eləyə bilmiriksə, sənə ixtiyarı kimin üstünə qışqırırsan, onu biraz da alçaldırsan. Allah var, bu yuxarıda, bu Allahdan qorxun da hərdən. Biraz attığınız hərəkəti eləyəndə Allahdan qorxun. Bəs seriallarımıza niyə baxmırsınız? Mən serial düşkün, həvəskarı deyiləm mən. Mən baxdığım seriala əvvəl olub, o Dick Rose-adır, nə bilim, o vaxt. Mehriban Düşmən. Milo, var, Guadalupe. Guadalupe, baxırdıq olara o vaxtlar. Amma indi baxdığımda yoxdur və istəmirəm baxdığımı mən ora sərf eləyim. İndi hər dəqiqə bir qızıldır, məhzər üçün. Serialdır da bu, mən baxıram, o gün yenə deyirəm, iki nəfər. Hətta deyir, Zaur oturur, Zaur, mənim kömək üçün. Bir tanış bizim ailə dostumda, o qadı görür ki, oğlan niyə belə eləyir, belə eləyə bilər, Zaur, bu filmdir. Baxdın, keçdin, insan var. Mümkün olmur, yaşayır onunla. Oturur o serialı içində. Hətta mən adam tanıram, boşanmalar var o seriallara görə. Sən niyə sənə səhərsən, aşkım demədin? Yox, mən gözürəm, boşanıram. Ona görə də serial mövzunu burada bağlayırız. Yox, biz serialı nə dedik ki biz, yəni serialların pis təsir də var insanlara. Razı, yenə də ki, iradəsiz. Mənə pis təsir edir. Burada problemi olan insanlara təsir edib. Amma adam var ki, baxır serial, bugün baxdı, yadına çıxdı, keçdi o bir serialı yəni. Gəlin pozitivə yüklənək. Bir Nadir Qafarzadədən möhtəşəm bir mahnı. Səhər tezdən pozitiv. Mən əminəm ki, bizə baxan tamaşaçı hal-hazırda Nadir bəydən gözəl bir impaz deyil. Göhər Həsənzadə. Bəh, bəh, bəh. Bundan qabaq ki, mahnı deyim, Qarabağ mahnısı Rauf Məmmədov sözləri bayatlar idi. Və bu mahnımız Gövhər xanım Həsənzadə əlimi... İndi bıraq. Əlimi bıraq. Əlimi bıraq. Elimi bırak, elimi bırak. O gedən mən deyiləm, qəlsiz tənha.
başkası gözlemeden gözlerin yolda kalsa da ay ben tenhalığa öğrenirem ne kadar çetin olsa da ay sen söyledin çok sevirem seni ben inandım uşak gibi oh yine bileydin kalbindeki yeri sen bana çok gülerdin. Evveline bak, elimi bırak, unut ismimi alma sorak. Yüreğim onu unut bir de sevmedi. Evveline bak, elimi bırak, unut sesimi duyma yara. Yaşadıklarım bana yuhu kimi geldi. Elimi bırak da elimi bırak, sevgimiz yollarına hasretini sen bil. Elimi bırak da elimi bırak, o giden ben değil. Emeline bak, elimi bırak, unut ismimi alma sorak. Yüreğim onu unut bir de sevme deyi. Emeline bak, elimi bırak, unut sesimi duyma yara. Yaşadıklarım bana yuhu kimi geldi. Elimi bırak, elimi bırak, sevgimiz yollarına hasretini sen bil. Elimi bırak, elimi bırak, o giden ben değilim gelsiz tenha garip. Eşk olsun. Çok bravo. Kısa aradan sonra bu pozitif manadan sonra birlikte pozitif söhbətlerimiz devam edecek. Hazırda isə reklamlar. Reklamlar bitti və biz davam edirik. Yeniden qoşulan tamaşaçılara bir daha salamlayırıq və xatırlatmaq istəyirəm ki, bizim çox sevdiyimiz, dəyər verdiyimiz Nadir Qafarzadə bizim qonağımızdır. Və maraqlı söhbətimiz davam edir. Biz maraqlı söhbətlər heç bir qalbaqal söhbət eləmədik. Biz bugünkü problemlərdən danışdıq. Bugünkü problemlərdən və biz at çəkmədik, heç kimin bostana daşamadı. Sadəcə mən bəlkə də bir çoxların dilindən... Tamaşaçıya da maraqlı olan mövzulardan danışdıq. Mən bir çox adamların istədiklərini və deyə çatdıra bilmədiklərini mən buradan çatdırdım. Bəli, əslində bəzi... siyasi adamları belə olmalıdır. Bir də görürsünüz, hadisə bir hadisə baş verir. Yüzlərlə insan şərh yazır, eyni fikirdədirlər. Bəli. Amma bu mövzuya fikir bildirən bir tanınmış sima olanda bu mövzu daha qabarır, daha önə çıxır, tez həllini tapır, məsələ həll olur. Əslində doğrudan da tanınmış simaların cəmiyyət üçün maraqlı və faydalı olan mövzuları danışması, ümumiyyət televiziyalar önə çıxması faydalı olmalıdır gənclərə, qadınlara, kişilərə, hər bir kəsə faydalı olan bir şeylər olmalıdır. Yəni onların tərbiyəsində, təhsilində, mədəniyyətində, əxlaqında, əqlində, mənəviyyatında, üzr istəyirəm, hər bir şeyində televiziyaların böyük rolu var. Televiziya sizin həyatınızda nədir, Nadir bəy? Televiziya mənim üçün ikinci bir evimdir, nə üçün? Mən artıq bu işıqları örgəşmişəm, bu kameraları örgəşmişəm, bu operatorlara, indi burada başqalarda operatorlar yani bizi çəkir, hər zaman rejissorlar, artıq ikinci bir ailəmdir də mənim bura. Fərqi yox, hansı televiziya olsun. Onlar hamı, hər biri bizim televiziyamızdır. Televiziya olmasa, mən bir dəfə demişdim ki, mənə dedilər ki, Aygün xanım haqqında fikir bildirin, nəsə belə. Ad günündə, hə. Dedim, Aygünü məhv etmək istəyirsiniz, deyək ki, səhnəni ondan alın. Bəli. Ona qadağa qoyun, oxumasın, evdə otursun. Aygün iki gün nasıl öləcək? Allah eləməsin. Məsəl üçün. Bu insan xoşuna gəlib Aygün, deyir ki, necə sən dez demirsən, qəşəng söz deyir. Mənim üçün həyatımda səhnə başqa... Hətta Aygün xanım deyir ki, mən səhnədə belə ölmək istəyirəm. Səhnədə, yəni bir insan bu insan səhnə şiarı, yəni səhnəni nə qədər sevir. Artistlər arzuluyla səhnədə ölməyi, o da şərəf deyə filan kəs səhnədə öldü. Sənətlə başladı, sənətlə getdi. Bu hər də bu özü bir şərəfli ölümdür. Onsuz da biz ölüb gələcəyik. Hər bir artistə səhnədə ölməyi arzuluyuram.
Vallahi aslında ölmeyi arzulamıyorum ama indi öleceği de bugün yok sabah yani. 100 yıldan sonra 200 yıldan sonra. 200 yok. Mesel şu. Yani ölende de Allah geçinlendirirse sahnede o sahneyle vidalaşırdı. Sen diyor ki okudu özel hansı momentler. Okuyor. Alkışlardı. Oy danıştım tüyümüz geçti. Büyük izdiham alkışlar. Bir film var. Dalida öz hakkı Dalida hakkında çekiblər. Dalida yazılıq adı. Bəli, bəli, baxmışam. Ərəb əsillidir amma Fransa'da. Bəli, baxmışam, izləmişəm. Onun o səhnəsini sona qədər izləyin. İşıqlar və sönür. Şeydə sönür səhnədə. Və yoxdur artıq. Məsələn, bu nə deməkdir? Tamaşa amma alqış, yenə alqışlayır onu. Onu ölümdə alqışlayırlar hətta. Onu yox ikən də alqışlayırlar. O şərəfli ölüm. Sizin amma bir çıxışınız var, bir etirafınız olub. Demisiniz ki, desinlər mənə desinlər ki, yatdı və durmadı. Belə bir bu da gözəl ölümdür. O qədər bax, bu sakit ölümdür. O qədər əziyyətsiz ölümdür. Səhərimizi lap pozitivə kök. Yo, biz söhbət edirik. Əslində buradan alaq. Bu bilirsiniz, bu həyatdır. Biz bu gün mən məsəl üçün gedirəm məzarlığa, deyirəm Allah. Allah rəhmət eləsin. Yolun buradır sonu. Olsun da. Yəni bu pozitiv demək bu bir şeydir. Bu həyatdır. Reallıqdır. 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 Qaçılmaz bir şeydir. Elə rahat istəyirəm belə həyatdan. Səhər yatdı, axşam yatım. Amma ondan yatmamışdan qabaq dostlarımla oturum dururum və yaxud toydan gəlim, yaxşı bir pozitiv yerdən gəlim, yorğun gəlim, yatım və səhər bizimlə ki dünyası dəyişdi. Dünyası dəyişdi. O qədər şirin danışdılar. Dünyası dəyişdi. Yəni belə rahat, rahat. O deyilər, filan kəs işgəncə ilə dünyasını dəyişdi, əziyyətlə dünyasını dəyişdi. Allah üçün yaşatmasın, heç kəsə göstərməsin. Allah ölümü də rahat versin verəndə. Allah onun üçün mən düşünürəm insanın əməli gözəl olmalıdır, əməli salih olmalıdır. Səhv addımlar atmaq hər birimiz səhvsiz insan yoxdur. Bax görürsüz, o sosial şəbəkələrdə cəmaatı qınıyırsınız, pis şeylər yazırsınız, hətta tənqid də olur, təhqir hətta yazırsınız. Siz bilirsiniz ki, hər bir tənqid də təhqir də Allah xoşlamır. Bilirsiniz. Özü Allahdan da yazılır. Baxırsınız ki, şeyində hicab şəkli, imam şəklində belə belə nurani şəkli, Allah məmnə yazılıb, amma küfr eləyir. Hətta bu nə oldu da? Gözəl danışın. Hətta deyir, küfrə də gözəlsən deyin. Cabir Novruz, hərdən küfrə də gözəlsən deyin. Çünki o enerji mütləq qayıdacaq. Doğrudan da elə bir xanım var idi, əstəğfurullah. Gözəl deyildi. Yəni. Amma ona dedim ki, haradaydı o? Deyəcəm sizə. Ha, Türkiyədə. Türkiyədəydim. Bu yaxınlar Nüşabaxanla getmişdim. Mən Nüşabaxanla getmişdim. Bir kafeyə girdik. Bir tək gəldi, qadın tək oturdu. Biraz baxımsız idi. Ailə qurum, evdə qaldı. Sizinlə yaxınlaşdım ona. Dedim ablam, səni Allah nə gözəl yaradı. Bax kövrəlirəm mən. Deyir abi mən gözəl deyiləm. Deyirəm yoxsa elə gəlir. Sən özünə bax, sən çox gözəlsən. Mənə nələr deyir? Mənə deyir baxca bu sözü deyən olmuyor. O qadın doğrudan elə bir gözəlləşdi. O qədər ona şey verdim ki mən. Deyir ki, mənim o qadını həyata qaytarmışam. Qaytardım da mən onu bir daha. Bir 50-nin 55-i keçmiş bəlkə də. Baxımsız idi. Deyir mən əziyyətkeşəm. Qardaş qapısında qardaş arvadına, uşaqlarına qulluq eləyənəm. Vay mənim də bağrım yarıldı. Nüşabə deyirəm ki, Nüşabə xan bunu apara bakıram. Təsəvvür edirsiniz. Bax belə. Gör bir insanı bir dənə xoş sözlə necə mən onu dəyişdim demək olar ki. Mən bir hardansan? Deyirəm mən Bakıdanam. Can Azərbaycanlı. Dedim bunu həmişə deyim. Bu əslində mən sizə deyim, enerji olaraq bu yəni dediyiniz sözlər hər biri enerjidir. İnsan müsbət enerjini ötürəndə o fərqli bir şəkildə geri qayıdır. Məsələn siz ona xoş sözlə enerjini ötürmüsünüzsə, bu sizə pul şəklində qayıda bilər. Bu sizə bəxşiş şəklində qayıda bilər, övladınıza qayıda bilər. Doğrudan həyat budur. Bu enerjini necə ötürürüksə insanlara, bax hazırda bizə baxan tamaşaçılara. Mən əminəm biz əgər müsbət enerjini ötürə biliriksə, əslində biz kövrəlsək də o kövrəlişlə bir sevinc var idi əslində. Bəli, bunu ötürə biliriksə, bu bizə mütləq bu enerji daha artılaması ilə qayıdacaq inşallah bu şəkildə. Pul da olmasın, indi evi yoxdur. Əsas, valla deyirlər, bu saat əsas, onu da düzdür, əsas pul. Pul çox şeyləri, çox qapılarını açır. Çox vacibdir pul. Çox qapıları açır, deyirlər, pul əl çirkidir, evi yox. Valla boş söhbət bu. Kimin əlində çirkidirsə, gətirsin, versin, biz xərc deyərik. Mən onu həmişə demişəm. O çirki biz götürürük onu. Qadir bəy, mən onu həmişə demişəm. Yəni o boş-boş deyirlər ki, pul əl çirkidir, valla elə bir şey yoxdur.
Vallahi bu insanlık şey da önemlidir ben düşünüyorum. Yok, insanlık. Tabii ki insanlık olmalı evet, ama yani bu... Ne olsun, milyarların olsun, insanlığın yoktursa neyin? Ve ağıl olmalıdır nesilde. Ben herden izleyirəm. Dünya ulduzu Britney Spears hər birimiz tanıyırdı. Bəli. Yəni onun 66 milyon dollar bir sərvəti var. Yəni baxıram onun paylaşımlarına. Yəni deyirəm ki, doğrudan da Allah heç kimin ağlını başından almasın. Yəni sərvət ola bilər, var dövlət ola bilər, şan şöhrət ola bilər, dünya miqyasında tanına bilərsən, amma etdiyin əməl. Yəni bilirik də Amerika nə qədər tolerant bir ölkədir və orada açıq-saçıqlığı kimsə tənqid eləsin, kimsə desin ki, filan kəs qısa ətək giyindi, filan kəs göbəyi açıq giyindi. Yəni orada o qədər bir tolerant ölkədir ki, orada hətta çılpaqlıq normal qarşılanır. Amma onun o çılpaqlığı belə, etdiyi hərəkətləri belə, yəni anormal qarşılanır və normal qarşılanmır. Və Amerikada belə Britney Spears'in paylaşımları çox tənqid olunur. Oğlanları, öz övladları ondan utanır, belə çəkilirlər, çəkinirlər ki, onunla ünsiyyət qurmurlar. Onlar da analarından çəkə bilirlər, çəkinə bilirlər. Hətta yəni ünsiyyətdən qaçırlar, ünsiyyət qurmurlar. Yəni bu kimi belə yaşanır. Yəni pul doğrudan hər şey deyil. Başını xarab edib onun. Ondan da çox sərvət olanlar yəni, var. Yəni o doğrudan çox yox, demirəm ondan sərvət alır. Onun başını xarab edən başqa şeylər də vardı. Yəni o onun başı pis köntü belə. Neçə yaşı var ki onun təxminən? Heç 40 olar olmaz bəlkə də. 40 neçə olardı yəqin ki, hə? 40-dan yuxarıdır. 40-dan yuxarı. 40 üstüdür. 40 üstü olar. 40 üstüdür amma yəni onun başını getməyə də indi biz onu efədə deyə bilmirik. Siz fikirləyirsiniz insanlar var ki, yaşlandıqca büyüyür. Yəni pul belə ona kömək olmur. İnsanlar var yaşlandıqca büdücləşir. İnsanlar var da ki, Faiq ağaya bir sözü xoşuma gəldi. İndi mən onun sözü ediyorsa ki, dedi ki, Allah yaşlandıqca ağlımızı başımızdan almasın. Çox gözəl sözdür. Əyir. Amma baxıram ki, bəzi sənətdə də var bu səhnədə. Yaşlanıb... Var elələr, ağlı var. Var. Bağlı gedib də. Biri varımızdır. Bir neçə dənə. Bir neçəsi var. Hə. Allah o gündən saxlasın ki, yəni ağıllaşanda da, yaşlananda da, da elə yaşlan ki, doğrudan da sən ağ bir şey ola biləsən, axsaqqal. Mütləq dörəyin deyək ki, mən səhnə adamıyam, neyse bir özümə bir düzən vermişəm də. İndi səhnə deyəm mən. Amma çalışıram ki, addımlarım şey olmasın. Bəli. Negativ olmasın, minus olmasın. Kiməsə pis təsir eləməsin, kiməsə pis örnək olmayın, başa düşürsün. Əsas məsələni deyin, Nadir bəy, acım. Nə vaxt baba olursunuz? Ha, bu titula nə vaxt sahiblənirsiniz, nə vaxt yiyələnirsiniz? İndi mən bu düşüb, baxıram elə, bilmirəm bu dəbdir, normaldır, anormaldır. Bəzi kişilərlə qarının arvadlarına qarını şəkil çəkdirirlər. Hətta artıq doğulmayan övladlarının cinsiyyətini açıqlayırlar. Da indi nə bilmirəm. Partı keçirirlər. Parti var, elə bir dənə o şart partlatma. Ay, dənə, nə əngamə də bu. O nədir ki, Nadir bəy, doğuş vaxtı yanında olmaq. Hə, bilmirəm, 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 vallahi, bilmirəm. Hə, biz də valla, biz müasir deyəndə, biz belə müasir deyilik də, neyini geridə qalmışıq. Bizdə o pərdələr var yerə də. O qədim deyəndə qədim. Peki Abırhayaçından qədim olub. Qədim Abırhayanın qədimliyi olmur. Yox, Abırhayadır deyə. Qədim söhbət. Abırhayadır o. Təbii ki. Qaynata gəlin ailə dəyəri. Pərdə, oğul, mən durub heç vaxt başa düşmürəm ki, gəlin haç olacaq, olacaq. Onu qaynası bilər, anası mənim yoldaşım verdi, onun anası bilər və ya yoldaşım bilər. Mən qaynatayam. Mən onu bilməsəm də vacibdir. Gələcək dünyaya biləcəm də, yəni mənim üçün durum oyna maraqlanım. Mən inanmıram ki, onlar övladları olanda gidip şuar partlatacaklar. Bunu inanmıram. Mənim oğlum şəhər uşağıdır ya, müasirdir, müasirdir. Qoymurdu. Xatırlayıram çəkmiş olmamı. Amma inanmıram ki, o götürsün orada dank partladı. Aa belə. Ay, iki oğlansan bildik də. Hətta bildik də yani. Doğrudan baxmayaraq ki, nə qədər. Hələ şəkil var o belə. Qulağını da qoyub arvadın qarnına da. Nədir? Hamı bilir ki, qızla, oğlanla gəlin ailə quranda, deyirsən, ya qız, ya oğlan olacaq. Bunu qulağı niyə qoymuş sonra qurban? Nə gələcək, orada nə səs gəldi, nə dedi sənə o uşaq? Elə insanlardan hərdən görürəm ki, o insanlar mən ciddi qəbul edirəm, başqa cür də məsəl üçün. İvduruq mənim gözümdə o rus deyib, padıyıd. Ne padıyıdı da, pajalısta, xayiş edirəm sizdən. Eləməyin, lazım deyil belə şeylər. Elə şeylər var ki, onlar müasirlik deyil, çərçivədir. Amma onlar da sanki bu palaza bürün elinə sürün misalı sürünmədi, o palaza sən girmə. Hə, onlar... O palazı ver, ximçiskayı təmizləsinlər. Glamur həyat sürmək istəyirlər, daha gündəm istəyirlər, daha müasir tərz istəyirlər. O dediyiniz videolar çıxır onların qarşısına, xanımların qarşısına. Düşünürlər ki, o eləyir, mən deyirəm. Qadınların, bir də bu problemimiz budur bizim.
kadın ve hanım, biz hele de kadın ve hanımı araçla bilmemişim. İnsan biyoloji kadın doğulu. Hanım olabilirse, özünü hanım kimi təqdim edebilirse ne hoşuna. Biz her hamıya hanım deyirik. Abla, hanım sözü çok ağırdır. O hanımı taşımaq lazımdır adı. Kadınlar, eğer o kadın veya o kişi bey adına hanım tituluna layık özünü aparırsa, biz ona hanım deyir ve bey deyebiliriz. Bəli. Yoxsa gelə hanım. Hanım mənə, o ucuzlaşdı, yəni ucuzlaşdırmıyor, aparıcılarda da var o söz. Radyoda da mən həmişə gedirim DJ-lərdə, xanım sürücülər sözü yoxdur, qadın sürücüləri. Düzdür. Kişi sürücüləri. Başa düşürsünüz, bağışlayın, mən pek aparıcı olum gələcək. Elə bu sualı verəcəkdim ki, sizə Nadir bəy bir vurğuladınız ki, televiziya sizin üçün doğmadır, bir ev kimidir. Burada olan siz inanırsınız ki, mən elə bir efirdə deyiləm, hiç operatorları görmürəm, biz söhbət edirik. Nadir Qafarzadə aparıcı olmaq istəyir ya yox, bu sualı verəcəm, amma sualın cavabını qısa fasilədən, reklamlardan dərhal sonra biləcəksiniz, amma hal-hazırda ifadır, ifanın dalıca reklamlar gələcək. Ellerimi duysana, ellerimi tutsana. Hasrete son verip de şu halimi bir avutsana. Bu sabrın fazlası çok, yoksa bir umut mu yok? Her şeyi bırak da bir yan aşkım söyle bana. Bu sabrın fazlası çok, yoksa bir umut mu yok? Şeyi bırak da bir yan aşkım söyle bana. Aşkım gözlerime bak, yüreğimi yak, könlümü al da şu aklımı çal da bir koş bana. Aşkım duy sesimi, aşk nefesimi, kalbime hakim ol da bir ömür sarıl bana. Bak yüreğimi yak, könlümü al da şu aklımı çal, bir koş bana. Aşkım duy sesimi, aşk nefesimi, kalbime hakim ol da bir ömür sarıl bana. Bəzi tamaşaçılar,
Deyir'e yersiz geldi, yerini kaçma burada deyirler. İlk de verişe gel, artık aparıcılar demiyorlar ki, öz vəzifesinden uzaqlaşdırmağa nail olabilirim yavaş yavaş. Verişi mən aparıram əslində. Bunlardır qonaq. Əziz qonaqlarım, hoş gəlmişsiniz. Sabahınız xeyir olsun. İsa şükür. Hoş gördüm ben Nadir bəy. Mən İsa şükür deyirəm de sənə, İsa şükür. Sizə necə xoşdur? Mənə deyil, İsa şükür de demək olar. Qısaltmaq. Səhər, səhər. Qısaltmaq da olar. İsa şükür. Gözəldir, şükür Allah'a. Şükür. Şükürlü de olar. Əslində, sən hən adında var İsa. Şükürü de var. Şükür de var, İsa şükür. Ne güzel. Heç bunu fikirləşməmişdin. Heç gəlməmişdin. Nəzərə al. Onda mənə tez-tez oturdur da sən. Heç olub mu ki özünüzü aparıcı kimi sınamaq istəyəsiniz? Çünki televiziya sizə doğrudan doğmadır da. Həqiqətən doğmadır. Başına gələn başmaqçı yenə deyirəm kiminlə oturdurdun o da məsəl o cür olursan sən də. Mən artıq hərdən kliplərdə rejissorluq da edirəm. Hətta geyim məsələlərinə baxıram, rəssam kimi. Məsəl üçün bizim Sima Qasımova ilə də klipimiz olmuşdu. O klipin geyim rəssamı mən idim. O klipin quruluşçu rejissoru mən idim. Bəli, məkanı mən seçməmişdim, amma fikir mənim idi. O avtomobilin orada gəlməsi, o cür geyimləri mənə bir neçə geyim göndərmişdi. Dedim, bu geyim, bu aksesuar, bu saç düzümü. Çox gözəl görünür deyilir. Yəni, o seçim... Görürlər indi tamaşaçılar hazırda kadrları görürlər. Yəni, o seçim, o klipin rejissoru özüm mən. Çox uğurlu. Sonra bir neçə kliplərim var, indi unutmuşam. Hərdəm gəlir ağlıma, ideyalar olur ki. Öyle deyil, yəni həm peşəkarlıqdan ileri gəlir. Yox, başına gələn başmaqçıdan deyir, artıq illər də var. İllər də var. Həm də mən çalışan yaxşı kliplərə baxmaq, keyfiyyətli kliplərə baxmaq və zövqlü. Görürsünüz, zövq təkcə o döyür də, o qarınla şəkdir. Biz başqa şeylərdə də zövq axtarırıq da, daha maraqlı. Daha müasir olmaq üçün təkcə o deyil müasir. İnsan var, gedir rejissorluq oxuyur 5 il və yaxud da operatorluq sənəti. Biz artıq oxumuyor, oxumuyor. Məncə elə siz gəlin yerinizə keçin. Biz elə artıq oxumuyor. Artıq peşəkarlaşmışıq mənə gəlir. Tam razı. Bu illər bizə... Təcrübə. Daha müdrikləşdirir, daha kamilləşdirir. Hər işdə bizi daha peşəkar edir. Sən ümumiyyətlə, tutaq ki, məsələn, İsa, sənə sosial veriliş versələr, mən şu maksimum necə apararsan? Mən sosial veriliş aparmaram. Apara bilmərəm, yox. Aparmaram. Yox, aparam demədim, apara bilməzsən. Ürək o deyil. Düşüncələr, hissiyat başqadır. Düzü sevmirəm elə negativə köklənməyi də. Məni tanıyanlar bilir. Çox pozitiv əyləncəni sevirəm, xoş söhbətləri sevirəm. Amma kiminsə dərdini dinləyə bilərəm. Bu bir dəfə, iki dəfə olar. Mən bunu il boyu... 3-4 saat oturum insanların dərdini dinləyim, onu ürəyimə salım. Mən əslində işlədim, çalışdım. Buradan salamlayıram ölkəmizin bir nömrəli sosial layihəsinin yaradıcısı da, aparıcısı da Xoşqədəm Hidayət qızını salamlayıram. Mən əslində Xoşqədəm xanımla bir həftə çalışmışam, yanında bir həftə olmuşam. Bir həftə. Bir həftədən sonra yazdım ki, Xoşqədəm xanım, mən gələ bilmirəm. Mənlik deyil. Amma bir Şahin var, ailəsini tanıyırdım. Şahin, dostumuz. Oradadır o. O da oradadır. O çünki o Elgizlə də başladı. O ailəsindən artıq... Hətta mən arada sizi səhv salırdım. Yəni, bir çox adam bizi səhv salır. Qardaş olduğumuzu bilirlər hətta. Onu da səhv salırlar hətta, mən sizə deyim. Bizim bu veriliş başlamışdan əvvəl, xəbərin var veriliş başlamazdan əvvəl Xoşqədəm xanımla telefonda danışdım. O da xeyir duasını verdi, öz fikirlərini bölüşdü. Baxmayaraq ki, ayrı-ayrı kanallardır, qardaş kanallarıq. Amma o ARB-də, biz Kanal S-də zəng etdi, öz ürək sözlərini dedi, dəstəyini bildirdi. Bu, doğrudan bir xoşdur. Mən qonşu kanalların birində 2 il öncə heç ağlıma gəlməz ki, Nadir bəy, mən hərbi vətənpərvər veriliş apararam. Şoğu biznesin içərisində doğulan bir evliya. Əslində, sən də bir öz sahəndə cəhbət əskər idi. Bəli. Əskər idi. Jurnalist də əskər idi o zaman cəhbədən xəbərlər və orada olan. Hər bir insan o 44 müharibə əslində əskər ön cəhbədə idi, amma arxa cəhbədə də öz işini görən əskərlər var idi. Əslində, hər birimiz əskər idik. Müğənni kimi əskər idi, vətənpərvər mahnılar. Məsəl üçün, biz hələ 2016-cı ildə Lələtəpə döyüşləri olmuşdu da, bilirsiniz. Biz ora cəhbənin içinə girdik, içinə yəni gördük. Sonra ondan əlavə yadıma gəlir, bir avtobusla getdik yenə biz o tər-tərdə. Bəli, döyüşdü. Mən də getmişdim. Bunlar hamısı olub, biz də ön cəhbələrə getdik əslində. Hər bir insan həkim də əskərdir. Onlar daha çox xidmət edir. Hər bir insan
öz özündə əskərdir, amma düz də böyük yük olar bizim hərbiçilərimizin, əskərlərimizin, qazilərimizin boynuna düşür. Allah şəhidlərimizə rəhmət eləsin. Allah bizim baş komandana can sağlığı versin. Onların əməyi danılmazdır, onların əməyi unudulmazdır, onların əməyi artıq tarixə yazılıb. O deyir, elə yazılıb ki, onlar pozulmaz mümkün, pozulmazdır yəni. Ola bilər bizim hansı bir əməlimiz yadda qalmayacaq, gələcəkdə yüz illər keçəcək. Məsəl üçün, amma onların milyon illər ötsə belə, nə qədər ki Azərbaycan var, Azərbaycanlılıq var, Azərbaycan dövləti var, onlar yaşayacaq. Təbii ki. Bu arada Nadir bəy, yeri gəlmişkən, xeyirli uğurlu olsun yeni bağ eviniz. Bu bağ evidir, öz evidir, öz evim şahadətdir. Bina evidir. Sadəcə olaraq mən bir evdə 15 il yaşadım, bezdim. Bağ evi işitmişdim ama. Yox, bağ evi keçən il olmuşdu bizdə. Onu mənə yox, oğlum almışdı öz üçün. Yəni Eliyar onu deyir, Eliyarın xəbəri yoxdur axı. Bir həftədə Nadir bəy yeni evə köçüb. Doğrudan? Mən bağ evində. Allah heç kimə köçməyi arzulamıram. Bilirəm. Mən də köçmüşəm, bilirəm olan şey. Mən bilirdim ki, köçmək deyirdim nə deyə? Zəng edəcək şirkət var da. Gələcəyi aparacaq. Yox ey qardaş. Özüm yığdım. Çünki gördüm ki, etibar eləyə deyil. Gördüm, əmma çoxdur, dedim, qardaş, deyən, nəsə çoxalır bu qiymət nəsə. Hətta karofqanı sənə pulla getirirlər. Filə bir karofqanı, böyük karofqa həcimlidirsə, boş karofqadan söhbət gedir. 20 manatdır, balaca həcim 10 manat. Dedim, mənim bəlkə bir 50 dənə karofqa olacaq. İndi evdə yaşamın, bunun qabı qacarı var, sirvizi var, paltarı var, aksesuarları var. Gəlir bir 50 dənə, mən plus bunlar üçün vur da 50 dənəni 20 manatdan vur, gör nə qədər. 500-ü keçir. Çox. Qanişin çox keçdi. Hə də, plus da var yük daşıyanlar, bilirsən əlavələr, dedim bizə nə var? 2 gün öncə sağ olsun Zavur. Mənim üçün yeşiklər getirdi. Bir dostumuz da, ailəvi dostum, xanım gəldi. Zavur da sağ olsun. Üçümüz və onun qızız əlbəttə. 2 gün özümüz bekar idim də onsuz da. Pakovka elədi, yığdıq, o şeylərdən aldım. Hətta o uşaqı da partladırdıq. O. Bilirəm, mən bizimkilər də xoşdur. Çırt-çırt eləyir. Çırt-çırt eləyir. Bükürdük onları. İş mənim gəldə. Nadir bəy harda aldınız evi? Hansı tərəfdə aldınız? Yaşayırdım mən Simaşkada yaşayırdım. Simaşkanın yanında, toksikologiyanın yanında yaşayırdım. Cəlil Məmməd Quzadı keçmiş papanında yaşayırdım. İndi gəldim biraz daha Rəşid Behbudov Dillər Universitetinin yanına. Neçə kvadrat ev götürdünüz? Götürdük yəni o ev üstəcəyin məndə neçə kvadratdır. Terası var əsas. 18-ci mərtəbə panoramas qəşəngdir. Şəhər görünür, sırkın arxa tərəfi, deyim də sizə, 200 var. Maşallah. Çünki artist mənim, bilsin nə qədər paltarım var. O gün baxdım ki, ayaqqabı nə qədərdir, nə qədərdir. Özü deyim ki, mən onları kiməsə verirəm, vermək də olmur. Çünki səhnə ayaqqabı, səhnə, mən bunu bak kimə verim. Mədə qaşdı, bəzəkli. Bu səhnə işindir. Ən maksimum gənc ifaçılara verə bilərəm. Bəs bu paltarları neynirsiniz doğrudan? Mən neyniyim? Bir gün istəyirəm ki, İnstagramı paylaşım ki, ehtiyacı olan gənc müğənnilər, hətta istəmir kimi onu tanıyın, başqa adamı göndərsin, verin, aparsın, giyinsin. Deyirəm, onu da pis başa düşür, onu da yazacaqlar ki, buna bax. İki xanalıq eləyir. Onda da xoş gəlməyəcək. Əslində borcdan başladı, sualımız borcdan başladı. Biz borc söhbətindən... Qorxuram mən borcdan. Bəs sizə borclu olanlar var? Mənə borclu olanlar var. Çox da azdır. Yox, bir dəfə borcu bir nəfər olub, onu halal eləməmişəm, bilsin o. Nə qədər puldur? Bu qarğış deyil, halal eləməmişəm. Çünki mənim halal pulum çox. Artıq o illər üstündən keçib illər, üstündən keçib, baxmayaraq unutmaq istəmişəm, unutmuşam hətta. Hər zaman yadıma çöndə zızdağım çıxır. Məbləğ böyük də yəqin. Çox. Nə qədər? 10 min, 20 min? Çox, nə? 50 min? Onu vur, yox. O 25 mini vur ona. 250 min. Oy, oy, oy. Manatla, dollarla. Manatla. Onda elə 14-cü ildə olub da bu hadisə. 14-15-ci illərdə. Tanıdığımız insandır. Yox, tanımı. Mənim tanıdığım ailə adamı, onun uşaqları mənə əmi deyən, mənim uşaqlarım ona dayı deyən, əmi deyən. Yenə də bax, deyəcəm ki, özdə dindar adam, namaz qılıb, oruç tutan bir insan idi. Özə gəlirsiniz hazırda? Yox, artıq gəlmir, heç görmək də istəmirəm. Çünki mən elə bir insanı unutmuşam. Elə biləm ki, deməli, o pul mənim qismətim deyilmiş. Amma deyirlər ki, nə vaxtsa o pul sənə qayıdacaq. Bu özü bir pozitivlikdir, mən sizə deyim. Əgər bunu insan daxilən qəbullanırsa, Çıxacağım oldu da mənim. Çıxacağım kimi qəbul edirsə, düzdür, məbləğ az olmasa, çox böyük olsa da. Mənə deyirlər ki, sən nə yaxşı dəli olmamısan. Deyim, qardaş, dəli niyə olum ki? Dəli olsa nə olacaq ki? Pulu qazanan mənim, nə yerini qazanacaq? Oldu da, onu mən bıraxdım ki, deməli, Allah onu mənə yazmamışdı da, nə edeyim?
Durum öldürüm özümü indi o kadar puldan ötürü. Sonra ne olacak? Kim bakacağım nesline? Hiç kim. Evladlarına. Hiç kim. Veya kuta gedim mi onu mesela şu anda bir hayal getirdim. Gedim mi illeri 10 ilimi 12 ilimi ben kara dört duvar arasında geçirdim. Yani hara baksan mene seyir eləmir de o. Ama halal eləmir. O dünyada adamın da olsa o borcu ondan isteyeceğim. Düz orada xərcləməyə yer yoktu. Elyas sen sualını ver. Show business de necə yansın? Bitirir borc... çünkü verilişi. Artık verilmişim, zeyk onları. Vermirəm. Yok, sualı ver. Mən her bir şey demişim, məndən borc istəməyin. Mən borc vermirəm. Versəm də istədiyim məbləği verməyəcəm. Versəm deyirəm ki, alın bunu verirəm ama istəməyəcəm, apar. Ama borc vermirəm çünkü başıma gəlir. Borc vermişim, yaxşı adam olmuşam, istəyəndə pis adam olmuşam. Bu başdan pis adam olmuş. Bu herkesin başına gəlir. Bu başdan məndən borc heç kim istəməz. Ben de hiç kimden istemem çünkü ben ömür boyu bütçemle yaşamışam. Ben bankla yaşamamışam. İsteyir 20 yıl bundan qabaq, isteyir 30 yıl bundan qabaq. Bütçemde olan pul nədirsə onunla yaşamışam. Bugün bir maatım var, fikirləşmişəm bu bir maatı elə xərc deməliyəm ki, İsa'dan gelin pul almayayım. Nadir Qafarzada düz deyir, borc istəyəndə verirsən ondan sonra daha çoxunu istəyirlər. Daha çoxunu istəyirlər, daha çoxunu istəyirlər. Elə indi gələn mahnının da adı daha çoxdur, onu da ifa edir Nadir Qafarzada. Bu daha bu başqa şey deyil, daha çox sevirəm. Daha çox sevirəm de burada. Şey, hatırladım bu mahnı ilk dəfə sizdə səhifləndim. Ekskluziv. Canım mənim, bəli, canım mənim. Ekskluziv bizdə. Təşəkkür edirik, gəldiniz, qonağımız oldunuz. Səhərimizə pozitiv qatdınız, enerji qatdınız. Elyar, evlisən sən? Sabahını xoş, əhval, ruhiyyəli etdiniz. Elyar da yoxsa Elyaradır? İkisi də var. Elyardır, Elyara. Ha, kız oğlan. Elyara və Elyardır. Elyar da var, Elyara da var. Mahnımız gəlsin. Qıstart Rus demişkən, yaxşı addı Elyara. Qəşəng səsləndi. Ayrı addı ama. Qəşəng səsləndi. Gözəl səslənir. Elyara. Tamam, təzə fikir. Tak şu bir de biri de gelsin. İlyara. Ben küləyə, sənsə dağdan qəmli fırtına. Bize bu eziyet bestir, gel kalbi sındırma. Ne kadar ömrüm varsa olsun sana feda. Haberim yoktur senden, ben sanki müpteda. Beşeri gücü ve acizliği sevgidir sevgi. Seni seven bu kalbim yalnız Tanrı'dan vergi. Al beni bu saatlerde, eşit uzaklarda. Seni bu yalanlardan daha çok sevirem. Gözlerini dualardan, elini bırakmadan, saçını sıvalardan daha çok sevirem. Tek cahalı yaradan, dehşidi bana senli bürürer. Öylek ama senli döyüner. Tek sen gülen de gemgin değilem. Renkli giyiner, her şey ama farklı görüner. Bu sabah kayalım konak oldu benzinime. Bir kelime demese onsuz yine ben bilirim. Oh oh, o beni bu saatlerde, eşit uzaklarda. Seni bu yalanlardan daha çok sevirem. Gözlerini dualardan, elini bırakma. Sıdalardan daha çok sevirem. O men bu saatlerde, eşi dur uzaklardan. Seni bu yalanlardan daha çok sevirem. Gözlerini dualardan, elini bırakmadan, saçını sıdalardan daha çok sevirem. Uzaklarda, eşi dur uzaklarda. Seni bu yalanlardan daha çok sevirem. Gözlerini dualardan,
elini bırakmadan, saçını sıkarlardan daha çok sevirem. O beni bu saatlerde eşi dur uzaklardan, seni bu yalanlardan daha çok sevirem. Gözlerini dualardan, elini bırakmadan, saçını sıkarlardan